Fəaliyyət göstərdiyi 2 il müddətində Gəncədəki Gənclər Evi 200-ə yaxın beynəlxalq və yerli tədbirə ev sahibliyi edib. Burada gənclərin asudə vaxtlarını daha səmərəli keçirmək, idmanla məşğul olmaq, öz imkan və bacarıqlarını nümayiş etdirmək üçün bütün imkanlar var. Gənclər evinin fəaliyyəti ilə tanış olan Şəhər İcra Hakimiyyətinin başçısı Niyazi Bayramov 3 mərtəbəli binanın imkanlarından tam şəkildə istifadə etməyi gənclərə tövsiyə edib. Burada gənclərə vətənpərvərlik hissinin aşılanması, eyni zamanda onlara gələcək karyeralarını qurmaqda da köməklik göstərilir. Gənclər evinə könüllülərin də cəlb edilməsi istiqamətində işlər görülür. Artıq 2 könüllü xaricdə təlimlərə də göndərilib. Ombudsman, yəni insan hüquqları üzrə müvəkkil, yəni onların bir nümayəndəsinin Gəncə Gənclər Evində yerləşdirilməyi bununla bağlı düşünürük. Eyni zamanda burada mümkünü qədər çalışacağıq ki, gənclərlə bağlı dekorativ tələblər var, dekorativ tətbiqi sənədin, eyni zamanda dil kurslarının, fərqli dil kurslarının açılmağını xüsusilə çalışırıq ki, burada ingilis dili, rus dili kursumuz var və bunu əlavə olaraq da biz fransız dilini də burada artıq tədris eləməyə başlayaq.